Xəbər verdiyimiz kimi, tarixçi professor deputatlığa namizəd Nəsiman Yaqublu Zəngilandan seçicilərlə görüşdən qayıdarkən Cəbrayıl rayonu ərazisində qəzaya düşüb. Ağır vəziyyətdə xəstəxanaya çatdırılan 62 yaşlı Nəsiman Yaqublunun həyatını xilas etmək mümkün olmayıb. Professor Nəsiman Yaqublunun qəzaya düşdüyü avtomobilin fotosunu təqdim edirik. Xatırladaq ki, təbibdən bildirilib ki, ona qapalı kəlləbeyin travması, döş qəfəsinin küt travması, hematoraks, sol sayt sümüklərinin yer dəyişən sınığı, qarın boşluğunun küt travması, travmatik şok diaqnozları təyin edilib. Həkimlərin səylərinə aparılan tibbi müdaxilələrə baxmayaraq, onun həyatını xilas etmək mümkün olmayıb. Saat 18:43-də ölüm faktı qeydə alınıb.